Ama Neftçi meyar deyil Azərbaycan bindiki vəziyyətində. Qarabağ klubu bütün Azərbaycan futbolundan böyükdür. Qarabağ oyunçularında bir tapşırıq var ki, Neftçini harda gördük udmalıyıq. Neftçi kimdir? Yelidiz Neftçiyə layiq olmayan. Necə layiq olmayan? Tarix çıxıb poledə futbol oynamır. Onun üçün yəni çox da bir şey mahiyyət daşımır bu. Tarix boyu, tarix. 10 ildir heç nə yoxdur Neftçidə. Sən razısan onun performansından? Amma mən Neftçinin performansından razı deyiləm. Niyəsə Neftçi Qarabağla orta blokda pas oyunu oynamaq istəyir. Qardaş sən kimsən yəni? Albakır Neftçidən böyükdür. Məzəsən sən. Qarabağ gəlib çiliyir sizi. Onun üçün aqressiyon var da. Ben uşaq olanda şey yadıma gəldi. Bu Dünya Kuboku əvvəli belə şey yeni il qabağı necə şan olurdu, nastreni olurdu, Novruz bayram qabağı da. Bu heç yoxdur ya 2026-da. Bilmirəm, bəlkə təsirəm. Dünya çempionatının barəsində danışsan. Bayram... Əlbəttə ki, dünyada xəbərləri açırsan, bomba ora getdi, bu buraya getdi. Trumpı orada öldürmək istədilər. Nə bilim. Trumpa da bir yüngül. Dünya çempionatı biraz belə də ümumiyyətlə Qətərdə də belə şeydi. Qətər qabağı. Qətər ümumiyyətlə mən heç ciddiyə ala bilmirəm. Yəni Qətər qabağı da belə bir şey Ni futbol ölkələrdir. Ni futbol podkast deyil, amma biz ni futbol ölkədə keçirdirlər bu il. Okey, Meksika futbol ölkədir. Yenə də biz Avropa qitəsində olsaydı bu çempionat və yaxud da Latin Amerikasında məncə daha şey olardı da. 94-də belə deyil. 94-də Amerika bazarı yeni idi onun üçün. Həm də dünya futbolu tamam fərqli idi də. Orada biraz 4 ildən bir o turnir, o vaxt Çempionlar Liqası çox da belə şey deyildi. Dünya çempionatı. Razıyam, o məqam. Prosta burada başqa məqamlar da var, deyəm bir dənə çayımı için. Dünya çempionatı məsəl üçün bu 48 komanda söhbətdir. Sən mən həmişə deyirəm, mənə deyirlər ki, sən novatorluğa şey deyilsən də, hazır deyilsən, onlara qarşı nə bilim özlüyündə bir mübarizə aparırsan. Amma Murat, yəni dünya çempionatının da xüsusiyyəti o idi ki, 32 komanda. Hə, əlbəttə ki, kimsə deyə bilər ki, ondan qabaq 24 komanda var idi, ondan qabaq 16 komanda var idi, ondan qabaq 8 komanda. Amma futbol inkişaf edib və hal-hazırda futbol öz pikindədir. Yəni həqiqətən futbol pikindədir və bu nəyə göstərir? Məsəl üçün Albaniya kimi komandalar Avropa çempionatına çıxırlar. İndi Gürcüstan çıxır. Gürcüstan çıxır. Amma Gürcüstanla Albaniya yenə Gürcüstanı niyə görə saymadım? Çünki Gürcüstan başqa sistemdən çıxıb. Yenə o sistemdir ki, 54 ölkə var Avropada, onların 40-ı bile Avropa çempionatı oynayır. Amma Avropa çempionatına bile. Onun xüsusiyyəti nədir onun? Onun xüsusiyyəti yoxdur. Xüsusiyyəti sən nə vaxt? Ancaq ən yaxşıları. Məsələn, 2004-cü ildə Latviyaya çıxanda o sensasiya idi. Çünki 16 komanda arasında Latviyada var idi. Bu çox böyük sensasiya idi. Çətinlik səviyyəsi ağır idi. Çox çətin idi və Latviya bunu bacardısa Latviyanın düzdür, zəif çıxış elədilər falan, o başqa məsələdir. Amma onlar bunu bacardılar. İndi mən Asiya çempionatında indi Ələkbər daha yaxşı bilər, mənə düzəldər əgər səhv deyirəmsə. Asiyanın kvalifikasiyasında mən bilmirəm nə dərəcədə dəyişikliklər gedir, amma Özbəkistanın çıxması da böyük bir sensasiyadır və ya Irakın çıxması böyük bir sensasiya. Amma Irak çıxmaya bilərdi. Məsələn, Özbəkistan primoy getdi də ora. Deməli, o sistemin içində düzgün şeylik gəldi də. Yəni köhnə sistemdən də gedə bilərdi. Çünki bir-iki dəfə belə olub ki, Özbəkistan az qalıb dünya çempionatı qatılırdı. Amma Iraqın siz hələ də Qərb Ekspresindəsiz, Özbəkistan İraq haqqında danışırıq. Amma İraqın qatılması, məsələn, dünya çempionatında, bu orada stıkalı maç oynadı. Halbuki o oynamalı değildi o maçlar. Kanalımıza hələ də abunə olmamısınız? Elə indi mütləq abunə olun. Yeni formata uyğundur da. Yəni köhnə formatda İraq heç vaxt çıxmazdı. Eyni şeydir, Curaçao'dur, o da deyirlər ki, okey, USA millisi, Meksika millisi və Kanada millisi artıq dünya çempionatının ev sahibidir deyə onlar yoxdular. O birisi komandalar oynamalıdırlar. Yox da, oynamamalıdırlar. Həqiqətən onlar oynamamalıdırlar. Ya da 3 nəfərə vermir dünya çempionatı. Amerika ilə balacadır ki, sən 3 nəfərə verirsən. Heç vaxt FIFA prezidenti ola bilməyəcək bu adam. Belə düşünürsə. Ya Meksika, ya ABŞ tək başına dünya çempionatı qəbul edə bilməz. ABŞ məsələn 18-ci çempionatı ABŞ özü tək başına elə bilər. Rahat. Niyə görə Meksika, ABŞ və Kanada edirsən? Bu siyasidir, Murat. Və bu söhbət biz deyirik ABŞ, Meksika, Kanada. Meksikan və Kanadanın qrupları təkcə orada olacaq. Başqa bütün turnir olacaq ABŞ-da. Mən də onu deyirəm də. Hətta yanında bir dənə qrupa oynayacaq da. Yox, saxla Meksika komanda o çempionatı. O Curaçao çıxmasınlar da, Murat. Niyə mən istəmirəm Curaçao millisinə baxmıram? Amma Curaçao
öz qrupasının birinci yeri kimi bitirib. Yəni Çünki orada İraq bir- kimi çıxmayıb. orada bir Yəni də- Yamaykan, Trinidad Zadudur be. Bildim, Yəni o da o zonanın yaxşı komandalar sayılır. O ki- Trinidad özü də oynamışdı O 2006-da. kişi sonra bir nəfər də çıxıb Yamat da oradan. oynayıb. Oradan bir nəfər də çıxıb CONCACAF-dan. Bir komandada çıxıb. Curaçao'dan başqa kim var idi orada? Şey deyirsən. Kimdir lan? Yox, elə Curaçao, elə Curaçao. Curaçao'dur. Amma Sən biz- Cabo Verde deyirsən. O deyirsən Cabo şey, Cabo Verde Afrikada. Cabo Verde. Və Cabo Verde Afrikada. Qardaş, Curaçao'nun bütün oyunçuları bilirsən kimdir? Hollandiyada yəni yetişmiş və Təbrik edirəm. Hollandiyada oynamış, oynayan adamlardır da. Təbrik Trenerlər də Dik Advokat. Təbrik edirəm. Yəni Hollandiya məktəbində. Yəni, okey də. Amma məsəl üçün Meksika ya da Kanada orada olsaydılar, yəni Curaçao çox güman ki çıxmazdı. Fakt 2018-də məsələn ABŞ dünya çempionatı düşə bilməyib. Rusiya, Panama gəlib. Bax bu ABŞ uduzu bu da. mübarizədir çünki. Mübarizədir. Burada mübarizə Yəni, yoxdur. Nifak da. işte burada sən deyirsən ki, indi okey Meksika Baxın, çıxardı Yamayka- bəlkə. Amma Kanada və Amerika indi yəni Amerikanı biz görürük də oyunlarda Mən başa düşmürəm. friendly game'lər oynayırlar da yəni. Mən razıyam. Hamıya səndən. uduza Amerikada uduza çox milli deyil. Mən demirəm ki, Anladım. Amerika Almaniyadır. Onu demirəm ki mən. Amma demirəm ki, yenə də bax Avstraliyanı buraxdılar şeyə. Aziya. Niyə buraxırsan Avstraliyanı Aziya? Onda Qazaxıstan Oğlum- niyə Avropa buraxdı? Buraxmadı. Ondan başladı. Buraxmadı. Niyə buraxırsan? Niyə buraxırsa? Qazaxıstan oynasın. O da əsaslandırır da nəyə görə Nəyə? istəyir. O deyir ki, mən istəyirəm ki, öz futbol, yəni ümumiyyətlə infrastrukturumu, öz yəni peşəkarlığımı daha güclü qitədə yoxlayım. Niyə daha Necə ki, güclü? Avstraliya deyir ki, mən Okeaniyada mən oynayıram, hamını 31 Yox, 0 sən 35 0 uduram. qulaq as mənə. Mənə maraqlıdır, mən istəyirəm daha güclülərlə oynayım. Sən indi belə bomba fikirləşirsən ki, sən futbolu inkişaf etdirmək istəyirsən, sən yığ bu milliləri hamısını, yığ onları bir yerə və onlarla bir yerdə futbol proqramı yarat və futbolu inkişaf etdir. Sən o biraz Yəni futbol- orada bilirsən, Avstraliya bu boydadır. Yox, mən Yaxşı, istəyirəm elə biraz şey var. Yeni Zelandiya Sabah balaca Azərbaycan balaca deyəcək- adalardır da. Başa düşürəm da Arkadaşlar, sabah Avstraliyanı. Azərbaycan deyəcəm mən CONCACAF-da oynayım. Azərbaycan CONCACAF-da oynasa, hər il dünya çempionatı biz çıxacaq. Yox, orada da Aa, düşməyəcək. çıxacaq, narahat olma. Orada da düşməyəcək. Düşəcək bura. Düşməyəcək. Yəni bir Saint Louis'la Saint Louis oynamaq belə elə də şey deyil Sən burada də. Sumqayıtda oynadın. İndi onları belə görürsən, lox görürsən sən onu. Get indi Saint Lucia'da oyna, bax gör nə Allah edir. məzənsən sən bura. Yəni o düzgün məsələ deyil. Ay Ona şey, görə- yenə sən deyirəm. Azərbaycan ora getsəydi, yenə hansı 2-dən 3-dən komanda bizdən güclü olacaq. Gerçi. Yamayka güclüdür, Trinidad Tobago güclüdür. Sonra da nə istəsən? Amma mən dediyim söhbət ab-havaya, sən dediyin ab-hava var, o təsir eləyir. Əlbəttə ki, stres də təsir eləyir, sənin iş qrafikin, gündəlik problemlər, gündəm falan. O hər şey təsir. Amma plus Trumpın elədiyi gic-gic hərəkətdə İranı mən qoymuram İtaliyaya getməlidir. İndi o söhbətlər. Yo, demir onu. O demir, əksinə deyir ki, İran gəlsin. Ha, deyir insan İran gəlsə, Azərkeşlər gəlməsin də. Onlara viza Yox, verməyəcəm. gəlsinlər, prosta viza verməyəcək. Bu həftə Azərbaycan liqasında maraqlı bir oyun var idi. Sizə bilirəm, heç yaxşı nastroyeniyadan gəlməmisiniz oyunun Yox, nəticəsindən sonra. Əslində Depressiya yaşayıram sizə görə belə. depression unutuldum, aldatıldım. Sevgilimdən Uzmaq olar burada. Yəni 5 pilot uzasan da. Siz daha yaxşı bilərsiniz. Biz amma A-likdən bir əvvəlki Qərb Ekspresi danışırdıq ki, məsəl üçün Qarabağ Neftçi oyunu təxirə düşdü. Həmin vaxt oynayanda Qarabağ daha formadaydı. İndi Neftçi daha toparlanıb, Neftçinin şansları ola bilər falan. Orada belə gəldim 5-1 Mən bir şey çatmır ki, Qarabağ belə oyunu niyə Sabaha qarşı oynamadı? Ümumiyyətlə, digər Şamaxı ilə belə oynamır. O Neftçi zəifdir. Yox, Neftçi zəif olmadı, Şamaxıdan da zəif deyil də. Sadəcə olaraq mən belə başa düşürəm ki, uje o pisənəcə, orada Şuraltı Qarabağ oyunçularında bir tapşırıq var ki, Neftçini harda gördük udmalıyıq da. Tək udmamalıyıq, dağıtmalıyıq da. Bax belə başa düşürsən. Bax belə bir Niyə bu tərəfdən girişmisən? Neftçi zəifdir bura. Neftçi zəifdir. Neftçi zəifdir. Qarabağın fonunda, Qarabağın oynadığı oyunun fonunda. Neftçinin cızdığı qrafika bax, yəni ard-arda neçə tur qələbə neçə turda uduzmur. Yəni bu komanda. Ümumiyyətlə Verindubun gəlişindən deyəsə ikinci məğlubiyyətdir cəmi. Dekabrdan bu yana Toronto uduzub və indi Qarabağ uduzub. Yəni komanda bir də göz afsu topardan afsu Neftçi əla super, əla super. Oyun da başlayanda o Neftçi sıxır, ikinci dəqiqədə az qala gol vurur. Afsu deyirsən, Newjeli axır ki bu baş verir. 10-cu dəqiqədə mövsüm boyu heç nə eləməyən Musa Qurbanlı bir dənə şəpləyir sənə. Sonra ikincisini vurur. Sonra bir dənə pas verir. Baxırsan ki, oynamayan adamlar sənə oca gol vurur. Daha özü nə deyim ha. Sən vəbsə yoxsan da. Yox, başa düşürəm. Neftçinin Verindub gəldi dekabrda. İndi bu dəqiqə yəni Avropa uğrunda mübarizə aparırdı. Hələ də mübarizə eləyirdi, aparırdı. Yəni bu Verindubun yəni səyi nəticəsindən də sadəcə olaraq bu gələn oyunçular hansı ki konkret keçmiş, yəni baş məşqçi, keçmiş nə bilim rəhbərlik bunları alıb bu oyunçular biz göz qabağında da biz görürük ki bu oyunçular zəifdir. Məsələn, Neftçinin müdafiə xətti.
Yəni Badalovdur, nə bilim. Yoxdur da o prosta. Hədə yoxdur da. Qol vurdu, qol vuran baxmayaraq 5 dənə top buraxdılar da. Nageira, Igor Nageira, Araz Naxçıvan niyə sən alırsan onu? Mənə çatmır ümumiyyətlə bu transfer. Yəni çox zəifdir. Kurçi, Kostin, ana Rezabala. Yəni bunlar yəni kimdir də? Bu şeydir Venezuelalı o Pico Vargas deyək də. Amma o super oyunçu zət. Sən canına bu kimdir? O Neftçiyə layiq olmayan bir adamlardır. Hər normal Neftçi kimdir? Elədiz Neftçiyə layiq olmayan. Necə layiq olmayan? Vargas pis futbolçu deyil. Vargas harda oynayır? Harda Deportivo Tachira какой-то, naverdə orada oynayırsa. Bəlkə orada oynamayıb heç. Hə, bağışlayırız. Neftçi Akademik La Ligada oynayır. Biz bilmirdik. Ölkənin ən xodqədən klublarındandır. Tarix boyu və indi də istərsən tarix boyu həmişə əlavə olunur da prosta da. 9-cu da olsun, yenə də. 10 ildir heç nə eləmirik. Tarix boyu tarix. 10 ildir heç nə yoxdur Neftçidə. Alex bir dənə çox istəyirəm. 15 dəqiqədən sonra Samir bala-bala Neftçilikdən keçir Qarabağa. Bir söz deyimsə, tarixi olan bir klub azarkeşi kimsə deyirəm. Mən 13 ildir bunu çox yaxından müşahidə edirəm. Tarix çıxıb poledə futbol oynamır. Onun üçün yəni çox da bir şey mahiyyətləşmir bu. Venezuela oyunçudur da. Yəni göz önündəki 10 nömrəlidir bu adam. Yəni bu mövsüm boyu mən görmədim ki, bu oyunçu nəsə bir ekstraordinary bir şey göstərsin. Yəni bu Neftçinin fonunda deyirəm. Kimdən gördün sən? Bax şimdi Murad Məmmədovu mən görürəm ki, normal nəsə eləməyə çalışır. Murad Məmmədov bax Sambu, bax Sala Sambu. Yəni bu oyunda yəni zədədən sonra qayıtmış, zamandan çıxmışdı. Yəni buna qədər yaxşı oynamışdı. Məsələn Abubakarın özü. Məsələn baxırsan, Abubakarın özü. Abubakar Neftçidən böyükdür. Məzəsən sən. Abubakarın özü. Okeydə qulaq da. Yəni demək istəyirəm ki, bu oyunçular çalışır nəsə eləsin. Emin Mahmudov məsələn, yəni okey də onun oyunu biraz zəif bəlkə dünən oldu. Amma mövsüm boyu, yəni bu kapitan kimi daşıyır, çalışır daşısın bu komandanın öz arxasınca. Amma digər bütün alan legionerlər və müdafiə həttində olan adamlar, yəni məncə Neftçiyə layiq deyil. Neftçidən getməlidirlər. Neftçi onları satmalıdır. Bunlar çünki belə qiymətlərə alınıb. Yəni dedim ki, bu Araz Naxçıvan, yəni təsəvvür elə ki, Araz Naxçıvan Avrokuboklarda oynayır. Aris Saloniki ilə oynayır. Birinci oyunda Bakıda olub. Birinci ilə ikinci oyun arasında Nageiranı alıblar şeydən, Arazdan. Yəni bu nə dərəcədə şeydir də. Araz Naxçıvan okeydir, sənə sata bilər, İtaliya bilər bu oyunçunu. Amma bu Igor kimdir də? Yəni bizim çempionatda yəni bir dünə gördük də Adday neynədi onu da. Şap hopsa belə getdi Nageira o tərəfə. Yəni bu konkret bu komandanın bir 70%-i getməlidir. Adday kimdir? Kimdir da Adday? Bu dinləməndə ki, Adday hardan gəlib Qarabağa? Liverpooldan gəlib, yoxsa Betisdən gəlib? İspaniyadan. Hardan İspaniya harasına gəlib? Rayo Madahonda. Rayo Conferadina. Rayo Madahonda brat. Yəni Vargas da hardan gəlib? Yəni plus minusdur bura. Oradan gəlməyib də. Sənin kimi Neftçi azarkeşləri, sənin kimi Arsenal fanatları kimi düşünürlər. O layiq deyib, bu layiq deyib, o layiq deyib, bu layiq deyib. Sən razısan o performansından? Nə performansı? O şey Vargasın. Amma mən Neftçinin performansından razı deyiləm. Neftçi okey də, okey Vargas oynaya bilmir, Obrus oynaya bilmir, bu da option Neftçinin performansı olur da. Oyunçulardan fərqi Neftçinin səviyyəsi budur ki. Səviyyəsi olur. Sən onda deyirsən ki, bu səviyyəsiz oyunçudur. Sonra sən razılaşırsan ki, bu səviyyəsizdir. Əlbəttə razı. Mən ona demək istəyirəm ki, sənə, yəni Neftçiyə bundan artıq futbolçu gəlməyəcək. Nə vaxtsa Bəxtəri gətirib Emin Mahmudov gəldi. Min şükür. Abubakar necə gəldi? Abubakar da pula görə gəldi, o da gəldi. Pula görə okey də O qədər pul verə bilərsən sən kiməsə. Abubakar da gəldi, nə oldu? Harda idi Abubakar? Abubakar travma almışdı. So da o da gəldi burada elə belə də. Mən deyirəm yeni məşqə Verniduba indi bu bütün köhnə oyunçuları tullamaq lazımdır. Yeni oyunçuları almaq lazımdır. Bu yeni Vernidub istədiyi oyunçuları ki, sən ondan sonra tələb edə bilərsən. Bu dəqiqə sən ondan tələb edə bilmirsən ki, çünki əlində olan material budur. Əlbəttə tələb eləmək olmaz Vernidubdan. Heç kimi tələb eləmir. Sadəcə bir sənəcə Neftçi indi bu dəqiqə pul meşğul kimi baxırlar. Ala nə bilim Sumqayıtdan gəlsən oyunçular Elvin Bədalov məsələn. 50 min. Davay gəl. Araz Naxçıvan. 150 min. Heç problem alır. Manchester United da bura. Yəni bu belə doğrudan Manchester United. Belə pul. Ala 100% əminəm ki, zaman Buxarestdən gəlib Kostin, hansı ki indi zapasında cəmi sezon boyu 7 oyun oynayıb. Ala bu Rumunlar 100% İtaliyaya nə var bunlara. Allah bu Kostin kimdir sən canın? Bizim Buxarestin ikinci sastavında oynayan bəlkə. Cədə Costa da. Cədə Costa. Kurçi var, Lüksemburg yığmasının oyunçusu. Lüksemburgun sastavına düşmür adam. Yəni bunların əlində qalmışıq da. Okey, хорошо. İndi aydın məsələdir ki, Neftçi gözləntilər tamam fərqlidir bu oyundan heç olmasa. Heç olmasa okey, uduzmaq olardı, amma 1-5 də yoxdur. Yəni burada baxırsan oyunçulara heç birində yəni gözlərində işıq yoxdur. Stadion da dolu idi. Cəmaət gəldi. Oyun Murad, Elçin Səfərov pis oyunçudur, Murad. Emin Səfərov heç vaxt xoşuma gəlmir. Heç vaxt. Amma Abubakar çıxıb intervyuda deyib ki, mən o kimi istədiyim futbolçu görməmişəm də. Biz onu görmürük. Yenə deyirəm də, niyə həyəcanlandı?
İndi işdir də, indi Səfərov bizə baxsa, yəni mən inanıram ki, məsələn, başqası desə də, amma mən Abubakara inanıram. Çünki Abubakar dünya futbolunu görüb də bu insan. Plus da Abubakara yalan danışmağın mənası yoxdur. Kiməsə yalan danışsın. Mən inanıram buna. Və mən çoxdan da belə şeyləri görürdüm. Çünki U17-də hərdən bir olurdu da, U17-nin oyunlara baxırsan, U18-də. Baxırsan ki, həmin qaqaş orada çox bom, Səfərov demirəm. Nümunə. Çox əla. Araz Abdullayevin özü. Çox əla oynayırdı. Şotlandiya ilə zadlan, Moisonu aparmışdı Evertona. Və milliyə gəlirdilər, məsələn, belə vacni oyunlarda zat heç nə göstərə bilmirlər. Yəni, Səfərov Qarabağla çempionat oyunudur. Burada niyə həyəcanlı olasan? Yəni Nesta Maldini yoxdur da qabağında. Medina ilə Bədavi. Bədavi. Sən Muradı... Medina bunlar üçün nəsə kimidir? Sən O görə də qorxmur. Yox, bura, sən Muradı deyirsən. Murad da çıxdı, heç nə eləmədi burada. Deməli, burada problem individual oyunçularda deyil. Birincisi, mənə görə bir nüdub səhv hazırlaşmışdı oyunda. 100%. Qarabağdan ilk dəqiqədən pressing oynamaq olmaz. Çünki Qarabağ səni yeyəcək. Və yedi. Qarabağ Sabah yanında da oyun 3-0 Sabah oturdu, 3-3 elədi. Yəni çünki Sabah 70 dəqiqə oynadı, yoruldu. Qarabağ yorulmur. Çünki Qarabağ Barselona şeyində tərzində oynayır. Yeri, gəzə, pasdaş, yorulmursan, brat. Və Qarabağ 70-dən sonra 3 dənə qol vurdu. Sabah bundan nəticə çıxartdı və göstərdi ki, hə, mən bir 30 dəqiqə pressinglə oyun qolumu vurum. Topu verim Qarabağa, qoy onlar pasdaşırlar, görüm nə edirəm sonradan mən. Və ona görə Sabah hər oyuna baxırsan, məsələn Sabah Qarabağ demək, bütün onlara baxmışam. Hər 5 oyunda fərqli taktikalar oynayır. Çünki geek var onlarda. 100%. Çünki Dambrauskas əjdahadır və Dambrauskas öz futbolçularını ölçüb biçir. Eyni sən desən individual söhbədir. Komanda quranda tam olaraq sən individual futbolçu yaxşı olmamalıdır. Mükəmməl səviyyədə. Bunlar basic şeyləri etməlidirlər. Vaxtında pası verməyə, vaxtında polyanı görməyə. Ən bariz nümunə müqayisə eləsə, pozisiya. Məsələn, Dambrauskas Sabah çempionluğu oynuyordu. Sezon öncəsi. Dambrauskas gəlməmişdən qabaq Sabahın sağ cinahında kim oynayırdı? Amin Seydiyev. Amin Seydiyev. Orada da Pukoç. Pukoç sizdə. Zəif oyunçudur Amin Seydiyev. Yəni Dambrauskas. Mən sənə deyirəm. Bax. Mən səndən tamamilə razıyam ki, Amin Seydiyev zəif futbolçudur. Hətta Azərbaycan çempionatının fonunda. Amma Amin Seydiyevin parladığı dövrə biz baxsaq, kimin vaxtında parladı? Muradovun. Murad deyirəm. Hədə Məşkidən nə idi? Murad Musayevin vaxtında parladı. Və Murad Musayevin sistemində Amin Seydiyev elə oynayırdı ki, hamı dedi ki, bu Azərbaycan futbolunun gələcəyidir. Prosta həmin vaxtda Amin Seydiyevi, hamı deyirdi bura, daban yenə də. Həmin vaxtda Amin Seydiyevi çağırdılar milliyə. Amin Seydiyev milli 11 oyuna çıxdı. Çox pis performans. İndi də Dambrauskas sağollaşır ondan. Sağollaşacaq. Çünki Amin Seydiyev, mən nəyə qayıdıram? Sistem futboluna qayıdıram. Qarabağda oynayan futbolçular da, yəni Qurban altında çox zirvəsi oynayırlar. Sabahdan oradan çıxanda o deyirlər. Sabahı götürək. Igor Nogueira, Ribeiro Neftçidə oynayan, Nogueira Sabahda oynayır. Sabahda Puxaçdır. Hansı ki Bundesliga-da keçən oynamış, Holstein-Kieldən gəlib. Bu da Lech Poznan zətdə, yəni Polşa yığmasına çağırılmış bir oyunçudur. O yəni Polşa məktəbi burada. Polşa məktəbi heç. Bu adam yəni Neftçidə məsələn belə adam Zaçda da demək olar ki yoxdur. Sağda məsələn Neftçidə Azərbaycan çempionatında Zedatka məsələn sağda. O da Polşa çempionatından gəlib. Əlcəzairli, amma Fransada böyümüşdür. O da yəni çox sürətlidir, yaxşıdır. Yəni mən Polşa çempionatını keçən adamdır. Orada silahlı futboldur. Yəni bunu başa düşür, bilir. Maluda götür. Maluda da çempionatda onun kimi oyunçu yoxdur demək olar ki, gəncdir belə. Bu Şimiç, Palçıqı vurur Çalçıq. Yəni Şimiç bu epizoddan qol çıxara bilər də. Mən gətirib yəni Neftçi ilə və Sabahı sən pozisiya eləsən, Neftçi çox aşağıdır Sabahdan. Çünki Sabah çempionluğu oynamaq istəyir, Neftçi oynamır. Yox, ondan başqa. Oyuncular fərdi keyfiyyətdən deyirəm. Hər biri Neftçinin oyuncusuna yaxşıdır. Neftçinin kimisi tuturdu ki, Puxaçı alma. Ya da Mualdanı alma. Tutan var idi əlindən. Prosta Neftçinin Sabah gedir Mualda ilə danışanda çox güman ki, danışıq qaqaş, biz çempionatda oynayırıq. Sabah pul buraxır. Bizim məşqimiz bu olacaq. Söhbət düz puldan getmir. O proyekti danışır və səni mən Sabahın yəni marketing şöbəsində baxıram YouTubedan, Instagramdan zətdən. Baxıram ki, əgər bunlar belə burada işləyirlər, deməli ondan qıraqda da İçəridə də belə işlər gedir. Məsəl üçün Maludadır, yaxınlaşıram Maluda deyirəm ki, prezentasiya eləyəndə klubumu. Maluda tanımır Sabah kimdir. Maluda bir atası Chelsea-də oynayıb, özü Lille-də məşq eləyir. Nə vecmədi mən Azərbaycan ya da məsəl üçün Sabah klubu. Tanımır bunları. Bu futbol ölkəsi olar, tanımır.
Qayda dedi ki, qardaş bax budur. Sən gəncsən, sən lazım olacaq. Dumbrauskas gəlir, Dumbrauskasın alətlərini göstərir. Budur. İmalı fikirləşdi ki, bu gördüm baxımda. Biz nə dedik? Bizdə Qarabağ var. Çempionlar Liqasında oynayır. Biz də indi bunu eləmək istədik. Ha, Qarabağ, ha, tanıdım. Misal üçün də bir improvizasiya edirik biz. Tanıdım, zırt. WhatsApp-da danışırdılar. Yox, tanıdım da. Səsli zat. Prosta da metodum deduksiya. Tanıdım, ora, plus normal pul və o gəlir. Neftçi çempion olmaq istəmir, brat. Mən baxıram Neftçiyə, Neftçi çempion. İkinci məsələ. Neftçi proyekt olaraq, yəni məscid dalbada dəyişirlər. Oyunçular çıxırlar, istədiyi şeyləri danışırlar. Məsələn. İndi bu çox şey olub da burada. Maaş söhbəti olub. Kim danışır maaş söhbəti? Yadıma gəlmir, mən Qarabağ keçirəm, mənim maaşımı qaldırmasalar. Kim deyir o? O deməsə də hamı bilirdi ki, o deyib onu. Biz maraqlı cəmaət. Nəysə, onu araşdıraq. Samirin demək istədiyi odur ki, sən Sabahda və ya Qarabağda sadaladığın yaxşı futbolçular, okey, maaşdır bir faktordur, amma sistemə gəlirlər. Yaxşı sistemə. Yəni Samirin dediyi kimi maldan transferində klub izah edir ki, bizim baş məşqçimiz budur, bizim oynadığımız futbol budur. Sən bu futbolda bu rolu icra edəcəksən, bu rol və bu futbol səninlə vəd edir və sən hara çatacaqsan. Neftçidə o yoxdur. Neftçi göz önündədir ki, bu oyunçular, yəni nə tər alınıbsa, orada bəlkə pul məsələləri zad olub. 100% göz önündədir ki, bu oyunçular o deyil. Ha brat, yaxşı Manchester United Pogba'nı da almışdı. O vaxtda Pogba dünya futbolunun ən istedadlı deyil ha. O çıxmışdı istedadda. Ən yaxşı playmaker idi. Nə o nəyinədir Manchester United? Sistemsizliyə gəldi, bərbad Sən oldu. Vargasın danışıram, sən deyirsən Eyni paralel, fərqli level'lar, amma eyni paralellərdir. Manchester United'a kim gəlirdi? Manchester United City qədər pul xərcləyir. City bu vaxt ərzində çempion liqası oldu. 8 dəfə İngiltərə çempion oldu. Cavab verə biləcək. Neftçi necə olacaq? Növbəti mövsüm Neftçi necə oynayacaqsa. 10 il növbəti mövsümdür, brat. Neftçi elə bir ki, bu yay transfer pəncərəsində əgər Veriniubun dediyi oyunçuları alsa və ona uyğun transfer eləsə, ondan sonra nəsə demək olar. Neftçi Veriniuba açar verməlidir qardaş. Bu sənin bu Neftçi, nə istəsən elə. Patklüç. Nə istəsən elə. Bundan sonra. Amma Neftçidə mən bilirəm. O vaxtı Rüstəm o vaxtı danışırdı ki, həmişə dedi ki, Neftçidə 7 dənə rəhbər var. Hərə bir şey deyir. Ona görə klubda işini alıb. Manchester necə idi? Hərə bir şey deyirdi. Ona görə klubda işini dəyişmir də. Ona görə klubda işini düzəlmir, brat. Neftçinin problemi budur. Sən futbolçularda Vargas'da problem axtarma, brat. Vargas o deyil. İstər-istəməz bu futbolçular, yəni baxırsan ki, 5-1 uduzasan, bir oyun var idi. Oyun göstərir. Qlasda bir oyun var idi. Arsenal'la kim oynuyordu? Arsenal ya Porto oynuyordu. Çempionlar Liqası kvalifikasiyası idi. Arsenal 4-0 utdu. Amma mənim dostum bir dəqiqə şey söyledi. 4-0'luk oyun değildi də. Və baxırsan ki, orada həmin Arsenal da vururdu. Nə bilim Porto nə deyəsən, cırışırdılar qardaş da onlar da. Və bu desək ya 4-0'da, amma mən komanda ilə fəxr edirəm ki, bu Emirates'də cırışıblar da 10 dənə zərbə vurublar qapıya. İndi neynəsin orada Şesni hər şeyi çıxardırdı ya da Fabianski dururdu yanında deyirdi. Deyirəm ki, bu 2-1 olandan sonra Neftçi elə bir 2-1, yəni elə bir 2-1-dən 7-1 oldu sırasında. Vəsə. Heç belə də oldu da faktiki. Heç kim. Ümumiyyətlə 2-1-dən sonra Neftçi polidə yox idi. Ümumiyyətlə reaksiya vermədi. Bir də taktik olaraq sən demişkən presdən başladılar ki, sən Qarabağla bunu eləməmisən. Özü fikir versə Qarabağ gördüyü Neftçi pres edir. Bunlar düşdü tələyə. Özləri gəldilər. Yaslandılar. Bədavi oradan 2 dənə qəşəng gül kimi paslar ötürdü. 2-0 Braziliya şokda söhbəti oldu. Amma və şey məsələsi oldu. 2-1 ya da 3-1 geriyə düşəndən sonra niyəsə Neftçi Qarabağla orta blokda pas oynamaq istəyir. Qardaş sən kimsən? Yəni Qarabağla orta blokda pas oynayırsan. Ya Neftçi çox qopdu tez. 3 pasdan ikisi səhv idi özləri. Ümumiyyətlə bundan qabaqki məsələn oyunda qırmızı almışdı, Qarabağ meydandan deyəsən tez almışdı. 1-0 cəmi olmuşdu deyəsən. O oyun maraqlıdır çünki 10 nəfərlə qalmışdı Qarabağ. Burada da həmən söhbət. Qarabağ Neftçi qarşı Bavariya kimi necə Almaniya çempionatı oynayır. Yəni 3-0-da birinci tanda uduza bilərsən, amma çevirir oyunu. Burada həmən söhbətdir. Yəni Qarabağ yəni sırf yəni Neftçiyə görə çox iki baş üstün idi. Əlbəttə, sırf Neftçiyə görə. Yəni digər bəlkə həmən gün orada başqa komanda olsaydı, məsələn Sumqayıt olsaydı, fərq bu qədər olmazdı. Bəlkə Şamaxı fərq eləmirdi. Yox, elə Şamaxı ilə də Sumqayıtla fərq bu qədər olsa da Neftçini bağlamaq lazımdır, brat. Və bir də stadionu bağlamaq lazımdır, klubu bağlamaq lazımdır əgər belə fərq olsa da bir abırçılıq olacaq. Nabat olmayacaqdı belə. Neftçi oynaya bilmir Qarabağa qarşı. Mən də onu deyirəm də. Yəni belə olsa bu abırçılıq. Neftçi Qarabağa niyə görə oynaya bilməsin? Şamaxı oynaya bilir, Neftçi oynayamır. Nə olur? Bir də bir məsələ var ki, Neftçinin hazırki situasiyada Qarabağa
qarşı əlində yeganə kozuru bu Alikin gətirdiyi misal üçün deyim də tarixidir. Yəni Neftçi bir 5-10 ildir belə davam eləsə o tarix kozuru da olmayacaq. Qarabağ yoxdur bura. İndi burada bilmir indi Qarabağ məsələn Sabah oldu. Bəlkə indi Sabahın dinastiyanın təməli qoyulur və Sabah indi uzun illər çempion olacaq. Qarabağ da tədricən gedəcək artıq. Yox, heç düşünmürəm. 9, Qarabağda 12 ya 13 deyir. 12, 13. Yəni biz niyə yenə bayraq tutmuşuq flaqman? Yəni niyə bu bayraq? Nədir biz 37-də yarandıq? Niyə? Və nəyə görə? Bristol City-də 66-da 3-cü. hə 66-da 3-cü. Hə, Bristol. Bristol City-də yəni belə Liverpoolda zaten tez yarandı. İndi bayraq tutsa biz flaqmanıq. Burada o söhbətləri çıxar. Neftçi bu mentallığı ucu çıxartmalıdır burdan ki, qaqaş biz şey deyilik. Kim bu indiki Neftçidə kim bilir ki, Neftçi flaqmandır? Sən belə deyirsən flaqman. Rəhbərlikdən söhbət gedir. Rəhbərlik heç bilmir ki, Neftçi nədir də. Təzə gələn bir dənə türk Heç gəldi. bilmir bura. Hadi doğrudan da Neftçidə o həmin legionerlər hansı ki oynayır, bura Neftçiyə necə baxır? Ancaq pul kimi baxır. Başqa heç nə. Kimdir günahkar? Kim rəhbərlik də? Mən də onu deyirəm də. Rəhbərlik də dəyişir. Kamran Quliyev var idi, o birisi gəldi. Qaydırıq hara? Qaydırıq biz prezentasiyaya. Həmin futbolçuya sən deməlisən ki, sən niyə görə Neftçiyə gəlirsən? Okay. İstəmir böyük pul istəyir səndən. Sən baxırsan ki, okey də bu şeydə oynayır, Makahontosda, Pakahontosda oynayır. Baxırsan ki, bu Pakahontosda 50 dənə qol vurubsa, ona pul verim. Başqa məsələ var. İndi Qarabağ okey. Hər şey yaxşıdır, hər şey okeydir. Bu il çempion ola bilmədi. Növbəti mövsüm çox vacib olacaq da onlar üçün. Orada yəni büdrəsələr və orada Qarabağın o əzəmətindən tədricən düşüş başlayacaq. Niyə? Yox, düşünmürəm. Yox, düşüş nəyə görə? Büdrəsə sən nə deməksən? Avrokupa düşməsə. Məsələn indi ya Avroliqa gecə ya konfransa məsələdə. İndi düşmədi. Hər il bilirdi ki, mən düşmədi. Burada pullar da azalır. Burada sən oyunçuları da belə cəlb elə bilməyəcəksən istədiyin oyunçuları. Tutaq ki, bu il çempion olmadı da bəlli məsələdir Qarabağ. Gələn il də olmasın çempion. Növbəti il Qarabağ olacaq. Çünki Qarabağda işləyən bir mexanizm var. Sən o pul məsələsi deyirsən, Avropadan gələn pul olmayanda transfer. Sabah hər arxa-arxaya çempionlar liqası falan düşüb, pulu var deyə bu il çempiondur. Yox. Liverpool 500 milyon xərclədi, brat. PSG ilə bilet öz meydançasından sonra mənim reelsimi kəsərsən göstərərəm. Öz meydançasından çıxa bilmir də Liverpool. PSG heç də xərcləməyib yayda. Neftçi 2012-də Avroliqaya çıxdı. Ard-arda 11, 12, 13-cü mövsümlərdə çempion olmuşdu. Neftçi burada Qarabağla hərləmə mübarizə apardı. Qarabağ bata bilmirdi onlara. Yəni hamı da fikir alsın, Neftçi flaqman getdisə davamı gözləyirdi də. Neftçi də alınmadı o. Qarabağda okeydə illərlə bunlar yığılıb. Ola bilsin ki, hardasa bu qırılacaq da, nə vaxtsa qırılacaq da bu yağında. Neftçi heç vaxt düz. Və bu qırılandan sonra, yəni Qarabağ harda olacaq bilmirəm. Bəlkə Neftçidən də aşağı vəziyyətə düşəcək. Yox, bu ola bilər. 10 ilə hər şey ola bilər. Sən desən ki, növbəti mövsüm. Neftçi yəni Neftçi. Yaxşı, okey. Bütün çempionatda hər il heç onun Avrokubok uğrunda Avrokubok'a düşür. Bir dəfə çempion oldu. Qarabağ hegemoniyasını yəni bitirdi də. Yəni Neftçi yəni üzdə oldu da. Pis vəziyyətlər oldu. 8-0 Qəbələyə uduzub, amma gedir qayıdır və azarkeş kütləsi də yerindədir. Yəni Neftçinin azarkeş kütləsi var. Qarabağda o olmayıb. Brat, bir dənə qulaq as məndən. Sən yenə azarkeşləri boş burax. Qarabağ azarkeşləri uca olacaq. O əvvəllər topladı. Qarabağ öz fan bazasını topladı. O iki fan klubundan savayı fan baza var Qarabağda. Hansılar ki, uşaqlar fan klubda deyillər, amma Qarabağın fanatlarıdırlar. Neftçidən bəlkə də azdır, amma var. Fakt olaraq onlar var. İkinci məsələdə. Sən deyirsən ki, Neftçi belə. Neftçi niyə görə büdrədi? Çünki Neftçi sənin dediyin o mentallıqla başladı nə etməyə? 2 dəqiqədə məşqi dəyişdirməyə. 2 dəqiqədə məşqi dəyişmədi. Qarabağ Böyük Ağacı'ndan sonra neçə məşqi oldu Neftçidə? Yox, onunla bir yerdə düşməyiblər Çempionlar Liqasına. Və o qaldı hələ. Hə, ondan sonra nə qədər məşqi dəyişdi? Ondan sonra olub da. Qarabağda neçə məşqi dəyişdi? Yox, sən Qarabağı niyə Qarabağı götürürsən Premier kimi? Manchester Qarabağ məsələn 2008 Avropada belə komanda yoxdur. Qardaşım, Qarabağ götürməlidir ölkənin uğurlu futbol proyektidir. Qarabağ. Qulaq Siz mənə başa düşürsünüz. Qurban Qurbanov Qarabağın Ferguson'da. Manchester United nə vaxt çöktü? Ferguson karyeranı bitirəndə. Nə vaxt Qurban Qurbanov karyerasını bitirər, o vaxt düşünərik. Qarabağ çökəcək yoxsa çökməyəcək. Hələ ki Qurban Qurbanov var. Ferguson da 3-cü yer tuturdu, 2-ci yer tuturdu, 4-cü yer tuturdu, Çempionlar Liqasına çıxa bilmirdi. Qrupda qalırdı, 4-cü yer tuturdu. Amma qayıdırdı həmişə. Hələ ki Qurban Qurbanov var, Qarabağda qalacaq. Nə vaxt Qarabağ Qurban Qurbanova çox sağ ol deyib yola salacaqsa, onun yerinə başqası gəlsə və sən dediyin kimi 1-2 mövsüm uğursuz olsa, sən deyirsən ki, Qarabağ gedir üzü aşağı. Amma hələ ki belə deyil. Qurban Qurbanov Hələ ki belədir faktiki.
Hər iki titulsuz başa vurur çempionatı bu il. Bir Amma dənə məsələ isə sən bura Yox işte. komanda Ya, 15 yox. illik titul qazanır. Da istirahət arasında biraz da. İstirahət özdə. Hə, Qarabağ özü- bir özü dənə də bax, orada bax, cırırdı kuboka bax, görə. Qarabağ Sən şey istirahətdə o. Qarabağ Çempionlar Liqasında elədiyini Azərbaycan futbolunu bir yer toplasaq bu qədər eləmir. Hə, yəni Neftçi titullarından böyükdür belə Okey də götürəndə. böyük. Qarabağ bütün Azərbaycan futbolundan böyükdür. Qarabağ klubu bütün Azərbaycan futbolundan Okey də. böyükdür. İndi o ömür boyu bu Qarabağ azarkeşi olar. Yox, ömür Sonra boyu- başqa Yox. klub Olmayın, tanımaya. mən Neftçi Azərkeşiyəm. Yox, sən Neftçi başa düşürəm. Sən Sən mənə nə demək istəyirsən? Nə inandırmaq istəyirsən? Mənim üçün Qarabağ uğurlu proyekt kimi burada sonlanır. Çünki növbəti illərdə mən görmürəm onu çempion kimi. Öpürəm. Okey, bu biraz sözün açığı sən. Mən Qərəzli yanaşma qərəzli görürəm yanaşma səndən. deyil. Mən Sabahın azarkeşi deyiləm. Yox, Mən Neftçi azarkeşiyəm. Yenə də başqa bir klub olsaydı mən yenə də bunu deyəcəkdim. Mən sənə bir söz deyim. Hı. Qarabağ Ligi Çempionlar Liqasında qrupda qalsaydı, Sabah heç vaxt çempion olmayacaqdı. Olmasaydı olardı zət. Sən də eyni şey deyirsən. Mən gələcək deyirəm, sən keçmişi deyirsən. Mən də eyni Mən gələcək şey deyirəm ki, yaxın sən will deyirsən, mən will deyirəm. Mən belə deyirəm. Növbəti bu il başa düşdük də Sabahda. Növbəti 2 ildə Qarabağ çempion olmayacaq ölkədə. Olmasın da. Və necə Çempionlar Liqasına düşsün? Avropaya düşündü. Avroliqada düşmür də. Yəni burada ona lazımdır ki, özü ikinci yerdə olsun və Sabah kuboku utsun. Ki Avroliqa düşsün. Konfransa düş. Sabah udacaqdı kubokada. Konfransın səviyyəsi hara? Bu- Yəni Çempionlar bu- Liqası bu və Qarabağ- daha Avroliqanın səviyyəsi. Fərqi nədir? Bu Qarabağın dəqiqə bax- səviyyəsi odur. Bu dəqiqə Qarabağ konfransa getsin, Çempionlar Liqasında getdiyin bir iki qat yol gedəcək. Hə. Geçsin bomba kimi Yəni pul qazanacaq da, hər mərhələdə pul Depends, qazanacaq da. yəni baxır rəqiblərə uyğun da. Fərqi nədir? Mən deyirəm ki, Qarabağın lübu, nəinki Qarabağda söhbət Qarabağdan gedir. Azərbaycan futbolunun hər bir klubu Avropada nəsə eləyirsə, fərqi yoxdur bu hansı leveldir. Bizim levelimiz futbol cəmiyyətində hələ ki konferans liqadır, brat. Konferans liqadır. Biz Çempionlar Liqası levelində futbol Dediyin o deyilik. Qarabağ o pilləni qaldırıb. Yox, Qarabağ bu pilləni nə bilim 10 ildə bir dəfə eləyir də. Amma Avroliqaya stabil düşmək və konferans liqada irəliləmək bu daimi olsa deyəcəksin ki, hə, Qarabağ Avropa səviyyəsində klubdur. Hələ ki Qarabağ da Avropa səviyyəsində klub deyil. Yəni böyük klublardan söhbət gedir. Yox, böyük aydın məsələ Orada heç olmayacaq da. iştirakçı Amma səviyyəsi- orta klubdur da. İştirakçı səviyyəsində Qarabağ orada, yəni iştirakçı səviyyə top 10-luqdadır. Amma biz Orta böyük bab da, nailiyyətlərdən orta bab. danışırıqsa, Qarabağ hələ bir addım atdı şeydə. Çempionlar Liqasında. İnşallah növbəti ildə həm Qarabağ, həm Sabah, həm də indi finalda kim kuboku qazansa, baxaq da o da şeydə oynasın. Nədə oynasın? Konfransda. Konfransda oynasın, Avropa Liqasında oynasın, bayrağımızı qaldırsınlar. Bomba kimidir? Mən buna qarışmıram. Amma sən dediyin ki, odur ki, bir dəfə çempion olmadılar, sonra bunlar getdilər. Elə olmur, brat. Necə olmur? Niyə? O- Sabah yerində dayanacaq deyirsən? Yox, dayanmasın, hamısı deyir. yaxşıdır Neçə da. düşəsin, Turan Tovuz da, Zirədə hamı olacaq da belə də qırışsalar. olacaq da çempion. Yəni demək istəyirəm ki, hegemoniya bitdi. Hegemoniya bitsin, ne bura? Mən deyirəm ki, Şurada. hegemoniya. Sən deyirsən ki, o gedəcək. O deməkdir ki, Hə, o də, getdi. Bir yəni- ildən bir kimsə dəyişəcək çempionluqlar. Bir ildən bir okeydir, amma mən inanmıram ki, Sən Qarabağ Sabahın hegemoniyasına inanırsan? indiki vəziyyətdə hə. Sən deyirsən, Yox, bura bir dənə Elçin bir dənə Kimə belə bənzəyir? eləyir. Mən onların işini görürəm də. Elçin bir dənə belə eləyir. Keçən mövsüm bunlar nə Bunun edilər? arası sana qardaşım. Elə deyil. Keçən mövsüm nə edilər? Kuboku utdular. Bu mövsüm artıq çempion oldular. Avrokuboklar inşallah yuxarı getsinlər qabağa. İstəyirəm ki, irəliləsinlər. İstəməndə Yəni göz çıxsın. bura. növbəti mövsüm yəni bu komanda artıq ucu çempion kimi başlayacaq Biz oynamağa. onu yoxlamalıyıq da. bura. Hadi yoxla aydın Biz onu məsələdir. yoxlayacağıq. Biz azərkeş olaq onu yoxlayacağıq. Sabah həm Avroliqada, həm Avropada, bir məsələ bəlkə var Çempionlar da. Liqasında. Dambrauskas Həm burada oynaya bilər. qalacaq, qalmayacaq. Ay, Qurban sağ ol. Qurbanovun okeydə o heç yerə getmir də. İstərsəniz harda bir növ həm komfort zonası kimidir də onun üçün də. Bu istəmədi dəyişməyəsə. Dambrauska aydın məsələdir ki, fərqli yanaşması Və var. da. Dambrauskassız Ha, o Sabahı başqa görməliyik. məsələ. Onu görəcəyik, hə. Ya o proyekt total görməliyik, bir məşq şeyə bağlamamalıyıq. Bir də okey bu mövsüm çempion olmadı. Yəni gəl yerləri dəyişək də bu Sabah bu il Çempionlar Liqasında mübarizə aparır, plus da Azərbaycan Liqasında mübarizə aparır. Bu Qarabağla dirənə bilərdi, dirəşə bilərdi. Heç vaxt. Heç vaxt. Amma bu Qarabağ Çempionlar Liqasında Azərbaycan futbolunun xəyal belə eləyə bilməyəcək, yuxusunda belə görə bilməyəcək. Görməmişdi elə şeylər. O yerə Başa çatıb düşürəm. və bu dəqiqə mübarizə aparır. Ən azından ikinciliyi yolunda tutaq ki. O Bu kubokun ikincilik yarım finalı. hə plus da kubokun yarı finalı. Yəni gələn illərim Avropa Liqasına düşsün. Lap tutaq ki o ilk 24-ə düşmədi, play-offa daha tez tərk elədi Avropanı. Qarabağ yenə Azərbaycanda çempion olacaq. Gələn il Qarabağ da bu sistem Avroliqanın 4də 1 finalına çıxdı. Bu yaxşıdır yoxsa Azərbaycan çempion olmaq yaxşıdır? Əlbəttə 4də 1 final. 100% bura. Yəni ləbləbə Qarabağ edib də bu çempion. Çempion Avropa çempion Liqa- olmasın Nəsə bura. Avropa Liqasının
knockout feyzə düşməsə Düşməsə. Düşməsə və gəldi çempion da olmasa. olacaq. Çempion olacaq. Olacaq qeydi. Heç mümkün deyil. Bu əminlik hardandır mən başa düşmürəm. Bu əminlik Neftçi Qarabağ oyununda da bu Ala Neftçi sən ölkənin niyə meyar kimi götürürsən? Amma çünki Qarabağa bir Ala Neftçi meyar deyil Azərbaycan bindiki vəziyyətində. Ya bu, Yəni burada Bunu verərsən şeyə. ya bu cavabı almaq üçün dedim. O söz Yox, deyəmək yox, meyar deyil, bu sabahdır indi bu dəqiqə meyar. deyil, sabah da deyil. Qarabağ 9 oyunda keçən mövsüm başlayaraq uda bilmir. Sabah Yox, Qarabağın bizə o elədiklərini fakt eləsin, da- meyar danışarıq ondan. Qarabağ 2017-də yarandı bu. Olsun da. Yəni- Sən sözün olmasın. Yox, 2017-də yaranan və Qarabağ neçənci ildə yaranıb? 50-ci illərdən var. 51-də. 51, Qarabağ. Bir də onların emblemasına bax, 1987. 51-də məhsul yaranıb. Qarabağ adlı anyway, 1987-də. oradan gedir də, 51-də Oradan başlayır. gedir. 87-də Allahverdi Bağırovun dəstəyi ilə yaradılmış. 51-də bəs nə idi? 51-də məhsuldu Ağdamda olan bir komanda idi. Hadi, o Qarabağ adı komandalar- 1987-də. 87 olsun ha. 30 il fərqləri vardı. Yəni Sabah yəni 9 ilə bu dəqiqə indi okey Sən çempion bizə oldu. nə etməyəsən? Sən demək ki, biz burada Mən oturaq sessiz- sabaha söyək. Biz Yox, sabaha da ya. sevinirik ki, sabah da ki, Sevinmirsiniz də ola. Ona Bir də da adam yəni- demədi ki, sabaha halal olsun, təbrik edirəm. Hadi mən sənə keçən həftə burada İki tərif tane verdim sabah. emblemini yalayırdıq burada. Orada o. Verilişdə. Keçən yox idi, ya bu fılı idi burada. Məsələn. Olsun da sezon boyu tərifləyib də adam. Sən prosta Məsələn. burada Yoxsa Aydanla verilişə baxmamısan ha? Yox. Ha, orada görsən problem baxmamısan. səndədir, bizdə Hə. deyil. Pasportdan da yoxdur, baxaq. sən bir Neftçi azarkeşi olaraq belə Qarabağın populyarlığını Əşi, həzm eləyə bilmirsən, Əşi, bilməyim 100% nədir bro. falan. Əşi, neftçi şey Mən də yoxdur çox burada. şeyləri Yaxşı, niyə sevmirəm, okey amma də. obyektiv olmaq lazımdır. Yaxşı, mən niyə sabaha mən şey deyirəm? Sən mənə desən sən Qarabağa qarşı şeysən, aqressiyan var zaten. Bilirəm. Qarabağ gəlib çiliyirsiz, onsuz aqressiya var da. Mən Qarabağ vecimə deyil, vallahi deyirəm. Mən də nifrət keçir. Qaytar. Sabah şeydir də, sabah. Bomba proyekti sevirəm mən Bomba sabahı. heç kim danışma ağızda olsun. Heç danışmadığı mən Heç kim danışmır. Ay kişi mən hər yerdə deyirəm ki, Ay, hər heç dəfə kim danışmır. hər dəfə Heç kim deyirəm. danışmır. Statusda sabaha görə mən sabah Neftçi azərkeşi olaraq mən sabaha görə Azərbaycan çempionatına baxıram. Mən Neftçinin oyuna baxmıram bura. Sən belə danışmasan. Sən ancaq Qarabağ qurban Abi, üç qurbanı dəfə deyib bu sözü bu Hegemoniya. Ala bildi bu Qarabağ tabii, klubu Çempionlar bildim, Liqası. qardaşım. Ha hər şey əladır. Oğlun olsa adını Qarabağ qoy, nə bir qurban ol. Ala nə deyim başqa sən? Necə abışdı qalıb. Ay yox, sən belə deyirsən indi ömür boyu bir çox sağ ol. Sadəcə sənə. Gecə də üzü sulu Avropada, Avropada daxilası bir şey yoxdur. Avropa var, Azərbaycan çempionatı bomba Azərbaycan şey. Ekspresi. Alik üçün çox pis həftə idi. Milan orada Juventusdan bacarmadı. Neftçi gəldi Milan burada. Juventus bacarmadı. Milan yuxarıdadır Juventusdan. Juventus bacarmadı. Juventus Hərdə malı idi. yuxarıda olan bacarmalı Zaten da aşağıda Milan- olandan. Yox, Milana okeydir heç səsə. Yəni Juventus 3 xal arxadadır. Yox, bilmirəm, Neftçiyə baxanda Milan okeydir. Kim deyir ala? Bugün Brentford bax gör neyini sonra. Böyle tutulacaq. Brentford. Yo, Brentford Manchester tutacaq. Ulusal Çempionlar Liqasını təmin edən Aston Villa uduzdu olsun. Neyse, Avropada danışılası bir şey yoxdur. Bu sıkıntı çıxdı. Fenerbahçe Galatasaray. Ola baxmam. Fenerbahçe Galatasaray, bana Galatasaray. Neftçinin taydı. Hər sezon məşqçi dəyişir. oluyor? Ay, zarafat Neftçi zarafatları Galatasaray Fenerbahçe oyununu danışaq. Mən baxmamışam bura. Mən Türk futboluna Mən Taliscan penalti vurmadı, orada Axırıncı söndürdüm. mənim derbim Mourinho vaxtındaydı. O da Mourinho'ya görə baxmışam. 0-0 bitmişdi oyun. Mən baxdım orada futbol görmədim. Yəni məsələn nə bilim Galatasaray ilə Fenerbahçe oyunu qapıya zərbə yoxdur. Bunlar prosta dalaşırlar bütün gün. Mən niyə baxım? Mən gedim UFC-yə baxaram da. İndi burada oyun bəlkə nəsə maraqlı oldu. 3-0 qurtardı da oyunda. Talisca penalı vurmadı. Amma mən baxmıram. Mən özümə söz vermişəm ki, mən Türk futbolunun derbilərinə baxmayacağam. Ona görə mən Türk futbolu haqqında danışmıram. Alanyaspor, Konyaspor oyununa mı baxarsan? Əlbəttə 100%. Bu arada okey də Fener uduzdu, bu çox təcrübəli bir şey deyil. Yox, məncə dünyada ən bədbəxt komandalardan biri. 100%, Yəni 100%. Fenerbahçe'də, yəni Edersonu sən nəyə görə gətirərsən bu çempionata? Ki sənə fərq yaratsın da. Çünki okeydə Man City, Braziliya yığmasının CV-sində yaxşı bir CV-si var da deyək də. Sən bunu gətirirsən, Rizesporla 95-ci dəqiqədə çıxır. Yəni sən 10 nəfərlə oynayan rəqibə qarşı. Yəni bu adam çıxır. O Travolta'nın şeyi var, çıxır, baxır, o şey hardayım mən. Baxır top zad yox da girir. Yəni sən orada vacib 2 hal itirirsən. Yəni Qarabağ deyirəm, Galatasaray derbisindən öncə 4 hal geriyə düşürsən. Halbuki 2 ola bilərdi. Və gedirsən şeyə, azarkeşdə baxıram, Okan geliyoruz, Okan belə. Hakimlərdir bura. Problem hakimlərdir. Ha, okey. Həmən Ederson, oyun 1-0'dır. Okey, penalti verdi. Okey, hələ 1-0'dır. Sudya ilə nəsə danışır orada. Sifət edir. Sudya deyir ki, get arxaya. O belə eləyir, belə asta-asta gedib Kazanov
atdı belə. Suda burada düzgün dalır, buradan qırmızı bas bayrağı. Sonra başda Sunyası demək istəyir. Nəsə deyir ki, ala deyir mənə niyə qırmızı verdilər? Ay kişi, ala bilər. Mən Fenerbahçe'nin prezidenti olsaydım Saranyanı, mən onu dərhal bu oyundan sonra ikinci komanda atardım ki, Ay qardaşım, Fenerbahçenin prezidenti ilə Ederson ağıldadır da. Bəli, tamam. Necə ki Ederson bundan zorla deyil. Fenerbahçenin prezidentinin də zorla təzə deyil gəldi işte. prezident. Fərqi nədir? Köynəyin təzə nə fərqi var? Heç kəs zorla deyil brat. Bu futbol oynamırlar. Bu ilə razıyam bu. Saadettin Saran Bazdişk elədiyi qız təzəlikcə evmək dustaqlığına buraxıblar. Onun ağlı 100% qızdaydı ki, futboldan sonra çıxım onu. Biri stapka ilə türmədə yatır, biri orada üçün nə gözlüsən bu futboldan brat? Əslində indi bir zarafatda elədik, ciddiyyətə qayıtsaq, Samir'in əvvəldə elədiyi söhbətləri bilə-bir Fenerbahçe üçün də keçərlidir. Ederson hardan gəldi? Manchester City'dən. Pep Guardiola Manchester City öz dövründə dünya futbolunun ən sistemli komandasıdır. Gerdən oyun qururuq. Ederson orada niyə qapıda dayanırdı? Arxadan pasla başlayacaq. O da ona göz vurursa. Bu Fenerbahçe rəhbərliyi Ederson niyə alıb və nə vaxt alıb? Mourinho baş məşqçi olanda. Mourinho nə vaxt gerdən oyun qurma başladı ki, sən Ederson alırsan, bunun sisteminə yaramır. İkincisi, sən mərkəz müdafiə Milan Skriniardan Çağlar Söyüncüdür, nədir o türk. Bunlar ikisi də ayağı kakos kimi müdafiəçilərdir. Gerdən topla başlamağa yaramır. Bu Edersonun gəlişi onsuz da səhvdir. Ederson da alır maaşını, gəlib görür ki, burada bir futbol ekosistemi də yoxdur. Gələn gedən çöplədir. O mentallığı da itirir bu adamın, hansı ki EPL-də göstərdiyi ciddiyyət. Belə olacaq da, yəni. Bunu bir Edersona bağlamaq səhvdir. Bax, Okay. qapçı ayaqla oynayan qapçı, yəni komanda niyə alırsan? Misal üçün Elçin dediyi kimi. Səndə heç olmasa ya bir müdafiəçi, mərkəz müdafiəçi şey olmalıdır, Hüseyn kimi olmalıdır ən az. Hə. Lisandro var. Hə, Lisandro Martinez olsun. Ayaqla çox bomba oynayır. Hə, deyirəm Fenerbahçe səviyyəsi deyil. Lisandro Martinez kimi oynayır. O birinci ötürməni buna versin. Okey, səndə o yoxdursa, heç olmasa irəlidə olan ən birinci apornikdə o vision olmalıdır ki, o da ayaqla yaxşı oynasın. O da yoxdur. Kante ilə Günduzidir. Onlar playmaker deyillər. Sən bu qapçını nə edirsən? Sonra desə ki, bu həmişə çıxır səhv eləyir. Çünki o öyrəşib. Ondan başqa okey də. Bir də zor deyil. Hadi məsələn, Okey. prosta bu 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 oyunçunu sən alırsan çox güman ki, derbilərə üçündə ki, bunun təcrübəsi var. Bu Galatasaray da Beşiktaş, okey, Trabzonsporla oyunlarda. Amma Konyasporla, Antalyasporla. Yəni bu oyunçu orada da hopsa, da o nəyə lazımdır? Gərəkdir. Zor part 3 bura. O nə zor deyil. Abi Tedesco hara baxır? Tedesco'nun Fenerbahçe yox, ikinci yer. İmkan verir ki, Çempionlar Liqasının kvalifikasiyonu düşsünlər də. Bu dəqiqə indi Trabzon indi oynayır da. Yəni bilmirəm, sabit veri çıxanda biləcəksiniz. Trabzon olsa keçir Fənali. Yəni o qədər bədbəxtlər ki, daha burada ikinciliyi əldən verirlər. Səhvdirlər. Belə bir başqa şeydir bura. Belə bir nümunə çəkək də. Biz məsəl üçün danışırıq ki, birinci gün 7-də bizdə çəkiliş var da. İndi çalışırıq bir 5 dəqiqə oyan bu yan gəlirik. Sən tutaq ki, gəlmirsən Vuzellaya. Görürsən ki, Mulxalq orada çöplədir, heç nə qurmayıb. Samir saat 9-da gəlir. Elçin ümumiyyətlə çəkiliş yadından çıxıb. Bir dəfə, iki dəfə sən görürsən ki, burada Vuzellada işlər yəni gedir, mən də çöplətməyə başlayıram. Ederson ki də valla o şeydir. Prezidentin görürsən ki, inanmaqla tutulur. Futbol klubunun prezidenti. Kapitan türmədədir. Kapitan betdən türmədədir. Bu adam, yəni Pep Guardiola falan o ciddiyyətdən görə bura gələni deyir, mən adamız Ederson 2 tur mühiti başa düşəndən sonra maaşını hesablayır ki, hə mən 2 ildə buradan alaram, sonra bir Braziliyaya gedərəm, pensiya düzələr, sonra da şəllənərəm. İstanbul bomba şəhərdir. Yaşayıram özüm üçün orada. Aa, bomba kimi Felipe Melo da burada danışıb göz orada. Bomba kimidir, gəzirik, dolanırıq. Hamı məni sevir, hamı mənə az qala ibadət edir. Mən Edersonam. Bura eləyirdilər də onu qəbul edəndə. Bura özü tema nədir ki? Galatasaray indi Galatasarayın bəxti gətirdi ki, Osimhen qaldı. Hə deyib onlara. Və öz karyerasının içində Galatasaray çox böyük bəxtəvər bir komandadır. Bu qaldı. Fenerbahçe və Beşiktaş misal üçün. Beşiktaşın pulu yoxdur da yazıq. Yetim yesirlər orada. Yetim yesirdi yazıq belə. Fenerbahçe fikirləşir ki, Bülət onlarda Osimhen var, mən neyiniyim, mən ulduz olmalıyım. Komandan fikirləşmir, mən oyun qurmalı. Mən ulduz olmalıyım. Hə, Ederson alındı, Ederson alındı. Sənə Kante nəyə lazımdır? Sənə Günduzi nəyə lazımdır? Sən Türk çempionatı qazanmaq üçün sənə Kante ilə Günduzi lazım deyil. Amma qazanır. Daha onlar da qazanır. Çünki səndə sistem yoxdur burada. Sən sistem lazımdır birinci. Kante yorulub Ərəbistandan gəzəcək Türkiyədə müsəlmandırlar. Gedim orada xurmalıyım. Biz azərkeşlər danışırlar ki, Kante ən yaxşı oynayanlardandır da meydanda. Gündüzü də pis deyirsən. Gündüzü də pisdir, hə. Okey də. Burası oradan apadaş var. Şerif, o nədir? Sidiki.
Kante ilə Gündüzü kimi yarım müdafiə heç Premier Liqanın bəzi klublarında yoxdur. Fred Manchester Fred United getdi. yoxdur. Fred getdi oradan. Fred Zamendadır. Fred Zamendadır. Ha. Bax, Fred Gündüzü Kante indi bəzi Asensio, Talisca. Hə. Bəzi azarkeşlər deyə bilərlər ki, Fred pis gündə oynayacaq, başa düşür, pis gündə oynaşır olar. Amma Konyasporla oynamaq üçün Fred istəsə Konyaspor tək başına udar. İstəmir bu Bax, futbolçu. indi bir şey danışım sənə. Fred Mario gəlməzdən İsmail Yüksək idi də, səhvəmiz. Onun vaxtında mənim dostum Fuad var, o Fənər azarkeşdir, mən də orada baxıram. Fred Fənərbağçənin ən yaxşı futbolçusuydu. Oyun qururdu Fred. Hə, mən yazdım. İlk mövsümdə çox Fred Manchester United ən xalan vaxtı nə vaxt idi? Mario vaxtı oynatmırdı. Fənərbağçə çempion olmadılar deyə 99 xalandı bunu çempion olmamışlar. Göndərdi İsmail Yüksəyi, Mario gətirdi. Anqava. Sənin heyətində ən yaxşı oynayan futbolçu budur. Bu futbolçu karyerası ən pis vaxtı Mario ilə keçirib. Sən Mario gətirirsən Fənərbağçə. Bu sistemsizlikdir. Futbol ağlı yoxdur. Çünki baxmırlar bura futbol. Menecer oynayırlar, bura da FIFA oynayırlar. O FIFA-da olur uşaqlar gəlirlər Cristiano Ronaldo, Messi, hamısı eyni komandada olsun. Bunlar bunu edirlər. Ona görə Türk futboluna mən baxmıram. Bir də Ederson transferi çəkdi nəysə. Ederson transferində Saga nə idi? Galatasaray almaq istəyirdi Edersonu. Fənər dirəşdi ki, mən bunu Galatasarayın əlindən alım Lijbi. Ederson transferlədi. Daha fikirləşmədi ki, bu mən yarı idi yoxsa yox. Tadic oxşadı, evet. Hə, Tadic də eyni tema. Beşiktaş almalıydı onu. Samolyotdan qaçırtdılar. Fənər. Hey, görsən Murat, ancaq budur Türk futbolunda. Ancaq budur. Türk futbolunda Amerikanski şeydə, yelləncə idi də belə. Futbol yoxdur, prosta drive var pasta yəni. Hətta biz burada Neftçi Qarabağ oyunda dedik ki, pres oynadılar, arxaya uzun Orada pas. işte deyəmirsən. Burada onu da deyim, Azərbaycan futbolunda belə bir məşqçilər hesabında bir futbol danışa bilirsən, burada o da yoxdur. Çox biabırçı bir şey. Yoxdur, da Avropada da Qalatasarayın yürüyüşünü götürək də şeydə. Valla Qarabağın yürüyüşü daha stratejidir. 100%. Qalatasaraydan hamı bilir ki, yəni mən bir dəfə status paylaşmışdım. İndi məni izləyənlər görüblər onu. Mən yazmışdım ki, Osimhen həqiqətən bəlkə də ən böyük futbolçulardan biridir ki, Qalatasarayı bura kimi daşıdı. Çünki Qalatasaraysız bir Osimheni 2 oyun gördük ki, Qalatasaray futbol oynaya bilmir. Ağzına gələn. Oyunçu 1000 nəfər. Elə bir Lionel Messi'dir. O Barcelona dövrü var idi. Coutinho vaxtları. Tək Messi aparırdı hamını 54 gol, 60 gol vururdu. Bax Osimhen Qalatasarayda elə bir Messi'dir bura. Ya Prosta Osimhen yəni getsin də. Hara getsin? Necə zəng vurur? Normal bir İstəmirdi, getmək istəmirdi. Ertem abiyə deyim bir də. Osimhen çox pik futbolçudur bura. O da istəmirdi getmək. Arsenalda oynasa. Osimhen harda oynasa zor Bitdi də olacaq. bura. Milana gəlsin. Alex bir dənə sual. Bəlkə o birinə də baxmış olarsan deyə. Galatasaray Fənərbağçə oyunu daha sıxıcı idi. Milan Juventus yoxsa Arsenal Newcastle? Arsenal Newcastle baxmamışam. Baxmışam belə. Oy da bərbad oyun idi, ona mən baxmışam. Onda favorit Arsenal Newcastle-dan Birinci taymda Arsenalda 0-8 idi XG. Burası bir də 0-8 nədir qaqaş? Eze şapkadan da oşan çıxartdı, itələdi o da. Başqa heç boydan da pas. Yəni Newcastle-ın daha çox təhlükəli epizodlar var idi. Sadəcə bir də Newcastle tərəfdən baxanda mən başa düşə bilməm. Newcastle yəni pis yaxşı Premier Liqa klubudur. Eddie Howe'un bu proyekti işlədiyini. Bunlar niyə bir 45-dən, ikinci 45-də yoxa çıxırlar? Evet, Çempionlar Liqası mövsümündən də Newcastle həmişə sıraşdırır. Ancaq 45 dəqiqə oynaya Fizika bilirlər. çatmır. Məsəl üçün gələn ili görəcəz Newcastle. Tezdən çox güman ki Çempionlar Liqasına düşəcək. Amma Eddie Howe göndərmək istəyirlər. Bu Real Madrid söhbətlərinə qədər Mourinho adı onlarla hallardı. İndi düzdür Mourinho Real'la daha çox çəkilir adı. Xabi Alonso da ola bilər əksəriyyət. Newcastle. Biz burada gic prediction eləyirik də burada. Hərdən bir tuturdu. Amma olmaz dedi, sən Deşam dedin şey dünya mətbuatına çıxdı. Fabrizio Yarına gəlmiş Spalletti, Deşam, növbəti şeydə Sonra burada. Paladino zadı. Növbəti şeydə də burada. Amma zarafat Xabi Alonso niyə də yox? Yəni ola bilər əslində. Liverpool'a gedər. Liverpool slot qalır. Slot qalırdı. Livramento var da, Holland. Əsl Xabi Alonso futbolçusu. Hə də özdə 3-5-2 qaç getsin. yəni bir də Realdakı qədər olmasa getsin Liverpool'a Real. keçən bir təzyiq var. Newcastle-da o təzyiq də olmayacaq, rahat Vissa olacaq. Voltemadı. Nə lazımsa, Vissa travmadan təzə sağaldı. Künclərə bax, belə flanqlara bax. Gordon, Barnes, Murphy, mərkəzdə Gimaraes, Tonali, heç sənə də. Yayda özü sən görürsən Tonali ilə Gimaraes belə qiymətlərin 2 qatına United itələyib o pula normal də futbolçular alacaqlar. Yəni Polna gedə bilər və Newcastle növbəti il daha yaxşı oynayacaq. Prosta Newcastle Çempionlar Liqası mövsümündə Premier Liqanı çatdıramırdı. Mümkün deyil, alınmır onlar. Nə deməkdir? Sabah Hindudur. Hal fərqi olur 13. Bəli. Qarabağda ayın 30-u Neftçini oynayır. Və orada Qarabağ udmasa, Sabah çempiondur. Hadi. Hə, olsun da. Sabah Qarabağ Neftçi udacaq da onsuz da. Yox, Sabah onsuz çempiondur. Təsəvvür Neftçi udur, Sabah çempion.
Yavaş-yavaş yekunlaşdıraq. Onsuz da Yekunlaşdıraq. Milan Juventus danışılası bir şey yox idi amma. Bu verilişin öz əyri Neftçi. Ha, City kuboku finaldadır, City Chelsea. O finalda danışarıq. Chelsea Prior to prosto final. məncə Liam Rossignol'un yenə o caretaker ikinci məşqi götürdü. Yəni orada bir ehtimal yoxdur şey. Növbəti şeydə finala yaxın danışarıq da. Daha belə. 4-cü gündə, bir cümə günü daha doğrusu burada görüşərik lojada. İnşallah ilk yarım final oyunlarına da baxacağıq. İnşallah Arsenal uduzar. Nəysə, öpürəm, bağrıma basıram hər birinizi. İnşallah növbəti həftə burada görüşənədək. Sağ olun. Ciao Bambino.